Prezident Euronews telekanalına müsahibə verib və çox vacib məsələlərə toxunub. Dövlət başçısı Azərbaycanla Ermənistan arasında normallaşma prosesindən, bu ilin sonunda imzalanması gözlənilən sülh müqaviləsindən, Qarabağ ermənilərinin reinteqrasiyasından danışıb. Müzakirələrimizi studiyamızın qonağı millət vəkili Azay Quliyev ilə aparırıq. Xoş gördük siz Azay müəllim. Xoş gördük Xətirə xanım. Deməli Azay müəllim, prezident danışıqlar prosesində Ermənistan tərəfinin əgər konstruktiv yanaşması olarsa, onda ən vacib, əgər ərazi bütövlüyümüzlə bağlı hər hansı bir mübahisələndirilən məsələ olmasa, onda bu ilin sonuna dək Ermənistanla sülh müqaviləsinin imzalana biləcəyini qeyd etdi. Ümumiyyətlə, İrəvan sülh üçün hansı addımlar atmalıdır? Mən icazənizə istərdim, sualınızı keçməmişdən qabaq qısa bir ümumi müsahibiyyə münasibət bildirəm. Səbələm ki, müsahibə çox uğurlu bir müsahibədir. Ümumiyyətlə, Euronews-un belə bir həssas məqamda həm Azərbaycanın prezidenti, həm Ermənistanın baş nazirindən müsahibə alması və onu paralel şəkildə eyni vaxtda Avropa auditoriyasına təqdim etməsi səbələm çox önəmlidir və açıqı səmimi deyim ki, bu müsahibədən qazanan Azərbaycan tərəfi oldu. Ona görə ki, birinci Azərbaycan prezidentinin suallara səlis, sərras və yüksək siyasi tutumlu cavabı səbələm ki, Avropalı tamaşaçıda konkret rəy formalaşdırdı. İkinci isə bu müsahibə vasitəsilə biz bir də Avropa İttifaqının üzvləri, yaxud da Avropa camiyyəsi bir daha gördü ki, real vəziyyət nədən ibarətdir? Yəni, bu müqayisəyə təhlil bir tərəfdən Ermənistanın baş naziri verdiyi cavablar, bir tərəfdən Azərbaycan prezidentinin verdiyi cavablar. Mənə belə gəlir ki, bir çox suallara aydınlıq gətirdi. Həm də ona görə bu önəmli idi ki, bilirsiniz, son günlər bir sıra Avropa institutları, bir sıra Avropa siyasətçilər haqsız olaraq həmşəki kimi öz ampulalarında çıxış edərək Azərbaycana qarşı bəyanatda verirlər, Azərbaycana qarşı ədalətsiz və haqsız mövqə səyirirlər və Ermənistanı və ermənilər birbaşa müdafiə edirlər. Bu baxımdan mən səbəb edirəm ki, bu yaxşı fürsəti idi və Cənab Prezident bu fürsəti çox gözəl dəyərləndirdi və dediyim kimi, hər bir sualla çox sərraz siyasi baxımdan dəqiq hədəflərə tuşlanmış, ünvanlanmış cavablar verdi. İndi gələk sizin sualınızın birinci hissəsində. Bəli, əlbəttə ki, Cənab Prezidentin qeyd etdi ki, Azərbaycan bir mənan şəkildə sülh istəyir və dövlət başçısı orada açıq şəkildə qeyd etdi. 30 il işğala məruz qalan bir ölkənin rəhbərliyi, vətəndaşı, ictimaiyyəti müharibədə qalib gəldikdən sonra beynəlxalq ədaləti yaxud da beynəlxalq hüququ bərpa etdikdən sonra, ərazi bütövlüyünü bərqərar etdikdən sonra təsəvvür edir ki, sülh təklifi ilə, təşəbbüsü ilə çıxış edən bir ölkə oldu. Yəni, belə bir hal olmayıb ki, sən uzun müddət işğala məruz qalasan və müharibəni qısa müddətdə qələbə ilə başa çatdırasan, düşməni kapitulyasiya aqdını imzalamağa məcbur edəsən, ondan dərhal sonra sülh sazişinin imzalanmaz təşəbbüsünü çıxış edəsən. Bu hesab edirəm ki, doğrudan da təqdirə layiq bir haldır və düşünürəm ki, gələcəkdə həm ekspertlər, həm tarixçilər bu məsələyə ciddi fikir verəcəklər. O ki, qaldı mahiyyəti üzrə, bəli, hürmətli cənab prezidentimiz qeyd etdi ki, biz 5 prinsip təklif etdi Ermənistana. Bu prinsip də beynəlxalq hüququn ayrılmaz tərkib hissəsidir. Ərazi bütövlüyü, suverenlik, sərhədlərin toxunmazlığı, güc tətbiq etməmək, qonşulara hörmət etmək, hər hansı bir ərazi iddialarından çəkinmək, bütün bunların hamısı beynəlxalq hüququn çox fundamental prinsiplərdir. Və prinsiplərə əsasən Azərbaycan sülh sazişinin imzalanmasını təklif etdi. Amma təəssüf olsun ki, indiyə qədər müəyyən müsbət təbii ki, məqamlar oldu, amma bütövlükdə Ermənistanın sülh sazişinə imzalanmasına, sülh sazişinin imzalanmasına tam olaraq hazır olduğunu biz görmürük və bu istiqamətdə müəyyən cəhdlər olsa da hələ də biz bu prosesin süni şəkildə uzadılığını şahid olur. Ona görə də Cənab Prezident konkret vaxt qoydu və qeyd etdi ki, əgər Ermənistan Azərbaycana qarşı olan ərazi iddialarından təkcə sözdə yox, verdiyi bəyanatlarda da yox. Bəli, qəbul etdi, 86,6 min kvadrat kilometr Azərbaycan ərazisini Qarabağda daxil olmaqla bütün dünyanın qəbul etdiyi prinsipi qəbul etdi. Lakin sözdə. Sözdə, amma indi bunu kağıza tökməyin, sənətdə əks etdirməyin, müqavilədə əks etdirməyin vaxtıdır. Və bunun da çox sadə bir üsulunu göstərdi. Bir çox sadə bir formulası var. Ermənistan dediyi kimi Azərbaycanın ərazi bütövlüyünü tanımalıdır və Azərbaycanın daxili işlərinə müdaxilə etməkdən çəkinməlidir. Sözdə yox, necə ki sözdə bunu deyir, amma eyni zamanda Qarabağda olan
separatçılara dəstək verir, maliyyə dəstək, logistik dəstək və s. bunlar kəsilməlidir. Belə olan halda kısa müddətdə, 3-4 ay ərzində, çünki ən azı çərçivə bizim üçün bəllidir, ən vacib, ən çətini olan ərazi bütövü ilə bağlı şifahi razıq əldə olunubdur. Bu, deməli, öz həllini tapa bilər. Ona görə də bu mesajın, sülh mesajının dünya ictimaiyyətinə çatdırılması ki, biz hazırıq. İlin sonuna qədər bunu imzalamaq, hesab edirəm ki, çox yaxşı bir argument idi və doğrudan da Azərbaycanın nə qədər səmimi, sülhə nə qədər sadiq olduğunu göstərən növbəti bir addım idi. Azər müəllim, danışıqlar prosesində Prezident Avropa İttifaqının rolundan da danışdı. Minsk qrupunun fəaliyyətsizliyi fonunda vasitəçilik səylərini, yəni Şarl Mişelin Avropa İttifaqının vasitəçilik səylərini yüksək qiymətləndirdi. Ümumiyyətlə, bu proseslərdə Avropa İttifaqının rolunu siz necə dəyərləndirirsiniz? Bilirsiniz ki, Cənab Prezident təkcə Avropa İttifaqının yox, ümumiyyətlə qeyd etdi ki, görüşlər olub həm deməli, Vaşinqtonda, həm Brüsseldə, həm Rusiyada, Moskvada və orada çox maraqlı bir məqama toxundu və dedi ki, bizim üçün fərqi yoxdur. Kim hansı təşəbbüs ilə sürəcək, kim nə qədər fəallıq göstərəcək, bu müzakirələr hansı paytaxtlarda gedəcək, bizim üçün nəticədir maraqlı. Həqiqətən də bizim üçün nəticədir maraqlı. Yəni, əgər bu, deyək ki, Vaşinqtonda, yaxud da Brüsseldə Ermənistan həmin o sazişə imza atacaqsa, nə gözəl, biz onu qəbul edəcəyik. Amma Avropa İttifaqı ilə bağlı, bəli, əlavə fikirlərini də bildirdi və çox doğru olaraq qeyd edir ki, Avropa İttifaqı ilə Azərbaycan arasında münasibətlər qarşılıqlı hörmət və qarşılıqlı maraqlar əsasında tənzimlənir. Bax, fikir verir. Yəni, hər hansı bir ölkə ilə Azərbaycanın qarşılıqlı maraqlar və qarşılıqlı hörmət əsasında münasibətlər tənzimlənirsə, Azərbaycan həmişə həmin ölkəyə, həmin birliyə, həmin təşkilata qarşı adekvat münasibət göstərir. Ona görə də Avropa İttifaqının əlbəttə ki, mövqeyini yüksək qiymətləndirdi, rolunu yüksək qiymətləndirdi və qeyd etdi ki, indiki dönəmdə çox gözəl və ən yaxşı platformalardan biridir və birincisidir ki, Avropa İttifaqı və şəxsən Şarl Mişelin belə bir təşəbbüs ilə sürməsi və Azərbaycan bu təşəbbüsü dəstəklədi və bir neçə raundda görüşdə keçirilib və bu görüşlərində qeyd etdiyimiz kimi müsbət nəticələrindən biri də ondan ibarət olub ki, Ermənistan şifahi də olsa Azərbaycan ərazi bütövlüyünün, suverenliyini, torpaqlarının bütövlüyünün dəyişilməzliyi, sərhədlərinin bütövlüyünün dəyişilməzliyi prinsipini qəbul edibdir. Hesab edirəm ki, bu mərhələ üçün çox mühüm bir addımdır və açıq şəkildə bəyan edib ki, Qarabağ Azərbaycandır. Baxma ki, üst dördü bundan qabaq deyirdi ki, Qarabağ Ermənistandır, amma müharibədə aldığı ağır zərbədən sonra artıq necə reallığı qəbul edibdir və indi də deyir ki, Qarabağ Azərbaycandır. Bu da Cənab Prezidentin dəmir yumruğun əlbəttə ki, verdiyi nəticədir. Azər müəllim, elə Avropadan söz düşmüşkən, Avropanın enerji təhlükəsizliyində Azərbaycanın rolunu ümumiyyətlə bütün dünya yüksək qiymətləndirir və bu son Rusiya-Ukrayna müharibəsindən sonra, Rusiyaya tətbiq olunan sanksiyalardan sonra Azərbaycanın qazının Avropada qiyməti daha da artıb. Ümumiyyətlə, Avropa ilə Azərbaycan arasında bu enerji əməkdaşlığı, siyasi əməkdaşlığa nətər təkan verə bilər, necə təkan verə bilər və gücləndirə bilərmi bu siyasi əməkdaşlığı? Çox maraqlı sualdır. Mən icazənizlə bu sualdan çıxış edərəsin, yəni verdiyiniz suallar münasibət bildirək. Şimdi bir məqama da toxunum. Siz bilmirəm, diqqət yetirdiniz, yetirmədiniz. Aparıcı sual verdi həm Azərbaycan prezidentə, həm də Ermənistan başnazirə Rusiya ilə münasibətlər. Münasibətlər necə qurulsa və Rusiyanın burada rolu? Azərbaycan prezidenti açıq şəkildə dedi ki, bizim Rusiya ilə münasibətlərimiz iki tərəfli maraqlara söykənibdir və Azərbaycan Rusiya ilə münasibətlər pragmatik münasibətlərdir, balanslaşmış münasibətlərdir və biz bunu qoruyub saxlayırıq və bu bizim milli maraqlarımıza uyğundur. Amma Rusiya, Ermənistanın verdiyi cavabı siz fikir versəniz, o heç bir halda müstəqil bir dövlət başçısının deyək ki, rəyini irəli sürən bir təəssürat yaratmadı. Yəni, bugün bilirik ki, Ermənistan Rusiyanın forpostudur. Rusiyanın iki mühüm, böyük bir hərbi bazası Ermənistandadır. Və bugün Ermənistanın enerji daşıyıcılarının 80%-i, yaxud da dəmir yolunun 100%-ü məhz Rusiyaya bağlıdır. Yəni, belə olan halda Avropada bilməlidir ki, məncə Avropa auditoriyası bunu artıq hiss etdi ki, Ermənistan Rusiyadan bugün sözün əsli mənistanasıdır. Nə qədər özünü müstəqil göstərməyə, qərb yönü göstərməyə baxmayaraq, bugün Ermənistan Rusiyan forpostu, yəni statusundan necə deyərlər, yaxasını qutarmıbdı. Bugün Ermənistan kifayət qədər Rusiyanın təsiri altındadır və Rusiya bazarları Ermənistandadır. Bu bizim
deyəcəyimiz bir haşiyə. Digər tərəfdən əlbəttə ki, Cənab Prezident qeyd etdi ki, deməli Rusiya-Ukrayna müharibəsindən sonra vəziyyət tamamilə dəyişdi və baxmayaraq ki, Azərbaycan uzun illərdə artıq Avropaya yönəlik öz strateji siyasətini formalaşdırırdı. Yəni mən enerji siyasətini nəzərdə tuturam və elə oldu ki, o həmin o dahiyyənə ağlı siyasət bu gün özünün bəhrəsini verdi. Düşünün ki, biz Bakı-Tbilisi Cihan neft kəmərini çəkməsəydik, yaxud da TAP-TANAP layihələrini biz işləməsəydik, indi bizim Avropanın alternativ enerji ilə təmin etmək imkanımız olmazdı. Və bugün Azərbaycan Avropada sözün əsl mənasında əsl oyunçuya çevrilibdir. Və təsadüfü deyil ki, Avropa İttifaqı Komissiyasının prezidenti açıq şəkildə deyil ki, Azərbaycan bugün Avropanın enerji xəritəsini dəyişdirən və bütövlükdə Avropaya yeni bir nəfəs verən bir ölkədir. Belə olan halda əlbəttə siz də burada qeyd etdiyiniz kimi Azərbaycan bugün Avropa İttifaqı ilə qurduğu iqtisadi enerji sahəsində olan əlaqələrini siyasi dividendlərə transformasiya edir. Bugün təsadüfü deyil ki, məsələn, Avropa İttifaqı Brüsseldə keçirilən görüşlərdə siz fikir verirsiniz, Charles Michel'in verdiyi bəyanatda nə qədər tarazıdır, düzdür. Josep Borrell son həftələr çox yanlış bir bəyanatlar verdi, bir tərəfli bəyanatlar verdi. Mən bilmirəm, bu hansı məntiqlə belə bir səhifə yol verdi. Amma istənilən halda Avropa İttifaqı Şurasının prezidentinin sonuncu 15 iyul görüşündən sonra, yəni üç tərəfli, daha sonra iki tərəfli görüşdən sonra verdiyi bəyanat kifayət qədər balanslı və pragmatik bəyanatdır. Ona görə də bugün Avropa İttifaqı ilə bizim münasibətlər çox önəmlidir və Cənab Prezidentindən bu önəmə vurğu qoyması onu əsaslandırdı ki, biz bundan sonra da Avropa İttifaqının bu cür rolunu görməkdə maraqlıyıq. Həm iqtisadi, həm də siyasi, həm də sülh müqaviləsi imzalanması istiqamətində Charles Michel'in təşəbbüsünü dəstəkləyirik. Azərbaycan, siz də qeyd elədiniz, Prezident Rusiya ilə bağlı Euronews-un müxbirinin sualını çox korrekt şəkildə cavablandırdı və qeyd elədi ki, sülhə aparan bütün təşəbbüsləri Azərbaycan dəstəkləyir. Fərqi yoxdur, hansı paytaxtda istəyir bu görüşlər keçirilsin. Ümumiyyətlə, bu proseslərdə siz Rusiyanın rolunu necə qiymətləndirirsiniz? Bax, elə burada Cənab Prezidentin verdiyi cavabda bu sualın bir hissəsi öz əksini tapmışdı. Siz fikir verirsə qeyd etdi ki, müharibədən sonra Laçın yolu tamamilə deməli istifadəyə verilmişdi, sülh məramların necə deyədə istifadəsi onların nəzərəti altındaydı. Amma baxın, görün, sülh məramlar bu Laçın yolundan necə istifadə etdi? Azərbaycana minala gətirdi, Azərbaycana silah-sursa gətirdi, Fransadakı olan o avanturist siyasətçiləri gətirib Qarabağda orada ermənilərlə görüşdürdü. Yəni, demək ola ki, orada çox böyük bir xaos yaratdı. Necə ola bilər, sən axı burada sənə etimad göstərilmişdi. Sülh məramlı missiyanın, yəni kontingentin missiyası oydu ki, bu müddət ərzində erməni və azərbaycanlı əhalisi arasında sülh və barışın yaranmasına tövbə versinlər. Amma nə etdilər? Tam əksini etdilər. Və bugün biz Ağdam-Xankəndi yolunu təklif edirik ki, yəni humanitar yüklən çatdırılmasından bağlı ən yaxın, ən dinamik, eyni zamanda Azərbaycanın daxili işi olduğuna görə Azərbaycanın daxilində keçən bir yol olaraq təklif edirik. Amma neyin ədilə gətdilər? Rusiya su məramlarının dəstəyinə həmin yola beton plitələ döşədilər. Ona görə də münasibət çox burada açıq aydındır. Biz isə çox təmkinlə, soyuqqanlıqla çıxış edərək qeyd edirik ki, biz istəmirik Rusiya ilə bizim münasibətlərimiz korlansın. Həqiqətən biz istəmirik. Çünki biz qonşuluq münasibətlər əsasında, bizim çox böyük ticarət dövriyyəmiz var. Bir çox hallarda bugün nəqliyyat, logistika məsələsində açıq deyim ki, Azərbaycanın böyük rolu var və Azərbaycanın, yəni Rusiyanın Azərbaycanın çox böyük ehtiyacı var. Amma biz bilirik ki, 2025-ci noyabr ayında Rusiya sülh məramlarının müddəti başa çatır və 6 ay öncə Azərbaycan mən əminəm ki, bu müddətin uzadılmaması ilə bağlı artıq məlumat verəcəkdir. Və biz deyirik ki, bu proses çox sakit, rahat bir formada keçsin. Və ona görə biz deyirik ki, artıq reinteqrasiya prosesindən başlamaq lazım. Bunun da ən rahat, real hissəsi ondan ibarətdir ki, artıq Ermənistan, Qarabağ ermənilərini deməli, maliyyəşdirməyə durdurmalıdırlar. Ermənistandan deyil, Azərbaycandan bilavərsə bütün yardımlar olmalıdır Qarabağa. Çünki təsəvvür edin ki, başqa bir ölkə
Gəlir birdən-birə, gecə yatır baş nazir, səhər durur, 19-20 tır göndər Azərbaycan ərazisində. Bu nə deməkdir? Sən Azərbaycan ərazisi bütövrünü tanıyırsan, suverenini tanıyırsan, belə hörmətsizliyi necə edə bilərsən? Hər hansı bir razılaşma yox. Azərbaycanla Ermənistan arasında sülh müqaviləsi yox. Bu cür humanitar yardımların həyata keçirməsindən bağlı prosedur, qaydalar təsdiq olunmayıbdır. Kommunikasiyalar yoxdur. Sən birdən-birə heç də olmamış ki, mən göndərim. Hansı sən əsasən, heç bir əsasdan göndərə bilməzsən? Onun Azərbaycanın mövqeyi burada çox netdir, qətidir, birmənalıdır. Beynəlxalq hüququ Azərbaycan Konstitusiyasına söykənir. Ona görə də qayıdıram sizin sualın əvvəlki hissəsinə ki, çox yaxşı olar ki, Rusiya sülh məramları, Rusiya dövləti bütövlükdə bu prosesə dəstək versinlər. Özləri birinci nümunə göstərərək, özlərinin təminatı ilə bağlı olan həmin o vasitələri məhz Qarabağın Ağdam Xankəndi yolu üzərində həyata keçirsinlər. Onda biz görərik ki, doğrudan da həmin sülh məramı adlarından kontingentin niyyəti xoşdur. O baxımdan da mən düşünürəm ki, biz bu barədə kifayət qədər qətiyyətliyik və təsadüfü deyil ki, NATO-nun sammitindən sonra bizim hörmətli qardaş Türkiyənin Cumhurbaşqanı, hörmətli Rəcəb Tayyip Ərdoğan da qeyd etdi ki, 2025-ci ildə Rusiya sülh məramları Azərbaycan tərk etməli, bizim bundan belə razılaşmamız var. Artıq qarşıda olan o iki ili buna biz həsr etməli. Həm psixoloji, həm siyasi cəhətdən biz bunu normal bir prosedürü kimi qəbul etməli. Heç kimdən müqavimət göstərməməlidir. Bu, heç kimin maraqlarına, heç kimə qarşı hörmətsizliyi Azərbaycanın öz, yenə deyirəm, süveren haqqıdır ki, bu məsələni həll etsin. Azərbaycan ərazisində kimin girib çıxacağını, hansı yüklərin gətiriləcəyini, kimə necə yardım edəcəyini Azərbaycan özü bilir. Ona görə də reinteqrasiya prosesinin alternativi yoxdur. Yəqin ki, bundan bağlı bizim digər suallarımız olacaq. Mən isə bilirəm ki, erməni vətəndaşları da buna hər tərəfi hazırlanmalıdır. Azər müəllim, siz də qeyd elədiniz ki, Laçın yolu ilə bağlı Prezident Avropa tamaşaçılarını maraqlandıran bütün sualları cavablandırdı və onları məlumatlandırdı. Və eyni zamanda Qızıl Xaçın son vaxtlarki fəaliyyətinə də toxundu. Bu barədə nə demək istəyərdiniz? Qızıl Xaç, Prezident qeyd elədi ki, Qızıl Xaçın belə deyək, Qarabağdakı mərkəzi İrəvandakı mərkəzə tabidir, amma əslində Bakıdakı mərkəzə tabi olmalıdır. Bəli, bu da çox ciddi bir qanun pozuntusudur. Düzdür, əvvəllər müharibədən sonra biz bir müddət onu anlayırdıq ki, hələ belə deyək də bunun üçün müəyyən psixoloji, siyasi durum yetişməlidir. Amma bu artıq çoxdan yetişibdir. Hesab edirəm ki, Beynəlxalq Qırmızı Xaç Komitəsi bu yanlışlığı aradan qaldırmalıdır. Çünki Azərbaycan ərazisindən fəaliyyət göstərir. Heç bir halda Qarabağ ofisinin Yerevana bağlı olmağı heç bir halda qəbul edilən deyildir. Məsələ, problemlərin yaranmasında bu faktorun hazırlığı olmayıbdır. Məsələn, indi biz deyək də, indi bax xəstələrin, tibbi yardıma ehtiyacı olanların Laçın yolu üzərindən maniyyəsiz Ermənistana keçidini biz təşkil edirik. Yəni, biz onu başa düşürük ki, onlar indiki halda müəyyən, açıq deyək də, müəyyən qorxu hissi ola bilər. Azərbaycan xəstəxanalarında hələ ki, onların müalicəsi üçün onların mənəvi və psixoloji cəhətdən hazır olmaya bilərlər. Biz onu anlayırıq bir insan kimi. Ona görə də, məhz həmin xəstələrin təcili tibbi yardıma ehtiyacı olanların sərbəst şəkildə keçidini təmin edirik. Baxmayaraq, bir müddətdən sonra bunu da hesab edirəm, Azərbaycan öz üzərinə götürməlidir. Baxmayaraq ki, həmin vətəndaşların öz seçimidir. İstəyir Azərbaycana gəlsin, istəyir Ermənistan, istəyir hansı bir başqa ölkəyə. Amma humanitar yardımların daşınması, Xatirə xanım, bu bir mənalı şəkildə Beynəlxalq Qırmızı Xaç Komitəsi tərəfindən Azərbaycan ərazisində həyata keçirilməlidir. Və Bakı ofisində, Xankəndi ofisi birbaşa Bakı ofisində tabi olmalıdır. Burada hər hansı bir üçüncü bir argument, bəhanə, nə bilim biz Ermənistandan əlaqələrimizi daha rahat qururuq deyə gətirilən bəhanənin heç bir əsası yoxdur. Mən səbəb edirəm ki, Beynəlxalq Qırmızı Xaç Komitəsi ciddi təşkilatdır. Bunu da qeyd etməliyik. Dünyada nüfuzu var. Dünyada nüfuzu olan bir təşkilat ilk növbədə beynəlxalq hüquqa hörmət etməlidir. Beynəlxalq humanitar qanunlara hörmət etməlidir. Hansı ki, beynəlxalq humanitar qanunlar çərçivəsində həmin o təşkilat fəaliyyət göstərir. O baxımdan da biz isə belə ki, yaxın günlərdə Beynəlxalq Qırmızı Xaç Komitəsi bu siyasətində yenidən baxacaq və Xankəndi ofisinin birbaşa Bakı ofisinə bağlayacaq. Prezident çıxışında reinteqrasiya prosesinə də toxundu və Azərbaycanın buna hazır olduğunu bildirdi. Mesaj da ünvanladı dövlət başçısı ermənilərə, daha doğrusu Qarabağda yaşayan ermənilərə. Sizcə Qarabağ erməniləri daha pislə normal arasında seçim edə biləcəklər mi? Xatirə xanım, məncə müsahibənin ən kulminasiya nöqtələrindən biri, ən vacib hissələrindən biri də buydu.
Niye buydu? Ona göre son aylar, son günler Ermənistan təbliğat maşını Azərbaycan haqqında olmazın yalanlarını uydururlar ki, erməni, Qarabağ erməniləri Azərbaycanda yaşaya bilməz, onların hər hansı bir hüquqlarının və yaxud da təhlükəsizliyin qarantiyası yoxdur. Və Cənab Prezident açıq şəkildə qeyd etdi ki, onların mədəniyyət hüququ, bəlliyyədə iştirak etmə hüququ, onların dil, öz doğma dilinə danışma hüququ, onların yaşamaq hüququ, işləmə hüququ, sosial necələr rifahla təmin olunması hüququ yüksək səviyyədə təmin olunacaqdır. Onların təhlükəsizliyi, onların necələrlə normal həyatda yaşamaqla bağlı olan bütün qayğılar aradan qaldırılacaqdır. Bu, Cənab Prezidentin dövlət başçısının dilindən səslənən bir fikirdir və xüsusilə qeyd etdi ki, hamı bilir ki, Cənab Prezidentin sözü bir mənalı şəkildə həyata keçirilir. İmzasıdır. Onun imzasıdır prezidentin sözü. Ona görə də bu hesab verirəm ki, çox yaxşı bir mesaj idi və düşünürəm ki, ümid edirəm ki, Qarabağda olan normal düşüncəyə, sağlam düşüncəyə malik olan vətəndaşlar yenidən düşünməyə vadar edəcəkdir. Və ona görəcək həqiqətən də başqa yolu yoxdur. Onsuz da bunun ikinci alternativi yoxdur. Onlar normal olaraq Azərbaycan qanunlarını, konstitusiyasını qəbul etsinlər. Azərbaycanın necə deyirlər, qanunlar çərçivəsində öz həyatlarını davam etsin. Əks halda buyursunlar, seçim onlarındır. İstəmirsən, geçsin başqa ölkədə yaşasın. Onsuz da zaten onların pasportları Ermənistan pasportlarıdır. Onsuz da geçsin ya Ermənistan, ya başqa bir ölkəyə geçsinlər. Burada inanın, hər hansı bir qanun pozuntusu yoxdur. Bəzən indi ermənilər bunu belə göstərirlər ki, baxın, artıq etnik təmizləmə Azərbaycan dövləti deyə çıxın. Elə deyil, Azərbaycan dövləti normal praktikaya, beynəlxalq hüquqa və beynəlxalq təcrübə uyğun olaraq deyir ki, əzizim, qardaşım, istənilən bir vətəndaş Azərbaycanın öz ölkəsinin qanunlarına əməl etməlidir, hörmət etməlidir. Sənin təkcə bu hüquqların deyil, həm də sənin bir vəzifələrin də var axı. Konstitusiya qarşısında hər bir vətəndaşın hüquq və mənafələri qorunduğu kimi onların da dövlət qarşısında vəzifələri var, öhdəlikləri var, məsuliyyəti var. O məsuliyyət nədir? Qanuna əməl etmək, normal vətəndaş olmaq. Ona görə də hesab edirəm ki, məhz yenidirəm, Avropa auditoriyasına, məhz Cənab Prezidentin indiki həssas məqamında bu mesajı açıq və net olaraq çatdırmasının çox böyük bir siyasi əhəmiyyəti var və əminəm ki, bu bir çox məsələlərə aydınlıq gətirdi və aldadılmış, səhv yönləndirilmiş bir çox analitiklərində, siyasətçilərində düzdür onların imkanları var, faktları dəqiqləşdir. Amma yenə də olsun, yəni ən azı adi vətəndaş üçün, adi tamaşaçı üçün hesab edən bu intervyunun, bu müsahibənin çox böyük bir marifləndirici əhəmiyyəti oldu və Azərbaycan mövqeyini də bir mənalı şəkildə, aydın şəkildə dünya şəhmətini çatdırdı. Təşəkkür edirəm Azay müəllim, çox sağ olun. Siz sağ olun. Qonağım millət vəkili Azay Quliyev idi. Biz prezidentin Euronews telekanalına müsahibəsini və bölgə ilə bağlı son prosesləri müzakirə edirdik. Görüşənə dək.